Bu dəfə Siçovulların istiqaməti ət mağazası olub. Görüntülərin arxası ilə gedən əməkdaşlarımızın öyrəndiklərini təqdim edirik. Video görüntü məhz durduğum nöqtədən, yəni mağazanın çöl hissəsindən çəkilib. Deməli, video görüntüdə siçovullar ət aslan rəfin altı və üstündə hərəkət edirdilər. Heyvanların mağazaya yaxınlıqdakı bazardan gəldiyi ehtimal olunur. İndiyə dək bənzər hadisə ilə qarşılaşmadığını deyən sahibkar məntəqəni vaxtaşırı kimyəvi dərmanlarla dezinfeksiya etdiyini bildirdi. Təsadüf çöldən bir dənəsi içəridə onlar giribdir. Dərhal da tədbir göründü, ətlər yığışıldı, təzdən ətlər vuruldu. Paraşoklanır, yuyulur, həkimimiz hər şey qaydasında. Mən artıq 23 ildir burada işləyirəm, bizdə elə bir şey rast gəlməyibdir. Yəni, burada hər şey göz qabağındadır. Burada elə bir bağlantı yer yoxdur ki, orada elə bir şey olsun. Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri mağazaya baxış keçirib və faktla bağlı araşdırmalara başlayıblar. Satış məntəqəsi ilə bağlı veriləcək qərar yaxın günlərdə açıqlanacaq. Aidə Zərgərli, Vahab İmanzadə, Ayırbə Xəbər.